Bugün Xəzər dənizinin sahilində faunası, heyvanat aləmi ilə zəngin olan Abşeron Milli Parkının yarandığı gündür. Milli Park Yarımadanın cənub şərqinin qurtaracağında Şaxdili adlanan ərazidə yerləşir və üç tərəfdən dənizlə əhatə olunub. Sünkar təbiətə malik park Yarımadanın təbii relyefi, flora faunasını özündə əks etdirir. Əməkdaşımız Səkinə Hacıyeva hazırda Abşeron Milli Parkındadır. Daha ətraflı məlumatı ondan alacaq. Salam Səkinə, buyur, söz səndədir. Nərmin, salam, hər vaxtınız xeyir, tamaşaçılarımızla salamlayırıq. Bəli, biz Abşeron Milli Parkındayıq və burada olmamız təsadüfü deyil. Bugün Abşeron Milli Parkının yaranması günüdür. Qeyd edim ki, Abşeron Milli Parkı Cənab Prezidentin müvafiq sərəncamına uyğun olaraq yaradılıb və yaradılmasına məqsəd ətraf mühitin mühafizəsi, o cümlədən nadir heyvanat aləminin, canlı aləminin qorunub saxlanılmasıdır. Qeyd edim ki, bugün Abşeron Milli Parkının yaranmasının 17-ci il dönümüdür və bugün bu münasibətlə burada Rəssamlıq Akademiyasının tələbə və müəllimlərinin, o cümlədən gənc fotoqrafların bir növ əl işləri nümayiş olunacaq, onların rəsm əsərləri və fotoqrafiyaya dair nümunələri əks olunacaq və eyni zamanda burada velo yürüş də təşkil olunacaq. Qeyd edim ki, ümumiyyətlə, bu Milli Parkın yaradılmasının əsas məqsədi həm də Abşeron Yarımadası ərazisindəki bioloji müxtəlifliyin bir növ qorunub saxlanılmasıdır. Elə yanında da qonağım var. Salam, hər vaxtınız xeyir olsun. Salam, çox sağ olun gəldiyiniz üçün. Tamamilə düzgün qeyd elədiniz. Bugün Abşeron Milli Parkın yaradılmasının 17 ili tamam olur. 2005-ci ildə yaradılmışdı. Milli Parkın yaradılmasında məqsəd Abşeron Yarımadasında mövcud olan flora və fauna növlərinin qorunmasıdır. Xüsusilə qeyd eləmək istəyirəm ki, Abşeron Milli Parkında qırmızı kitaba düşən növlər də mövcuddur ki, bunlardan biz flamingo kimi tanıdığımız qızıl qazdır, su iti müşahidə olunur burada, ceyranlar müşahidə olunur. Və nadir bitki növlərindən də xüsusilə mən Bakı cüzğunluq qeyd eləmək istəyirəm. Qırmızı kitab növüdür, çox nadir bir bitki növüdür, o da burada müşahidə olunur. Baxmayaraq ki, Milli Parkın ərazisi digər milli parklara nisbətdə az olmasına baxmayaraq, amma flora və fauna növlərinin zənginliyinə görə heç də böyük milli parklardan geri qalmır. Bəli, düzgün qeyd elədiniz. Bugün burada Milli Parkın yaradılmasından bağlı olaraq Rəssamlar Akademiyasının həm müəllim, həm tələbə heyətinin rəsim əsərləri burada sərgilənəcəkdir. Həm də biz bugün istəyirik ki, Şaxdili ərazisinin rəssamlar tərəfindən necə görsəndiyi, onların təfəkküründə bu necə formalaşdığına dair rəsm əsərlərinin formalaşmasında iştirak eləyək və xüsusilə də qeyd eləmək istəyirəm ki, bizim hal-hazırda dayandığımız ərazi və Abşeron Milli Parkının ərazisini əhatə elədiyi isə Azərbaycan Respublikasının xəritəsinin qartalın dimdiyi kimi tanınan ərazidir. Bu da özəlliklə öz yerləşdiyi reliefinə görə də fərqlənir ki, hər bir tərəfdən dənizlə əhatə olunubdur və burada nəzərdə tutulan velo yürüşlərdir, həmçinin turistlər üçün də maraqlı olacaq burada müəyyən atraksiyonlar nəzərdə tutulub, sizin vasitənizdən də istifadə edib qeyd eləmək istəyirəm ki, artıq burada infrastrukturun yaxşılaşdırılması istiqamətində də bəzi işlər həyata keçirilibdir. Çox sağ olun, Firudin bəy. Qeyd edim ki, bugün Abşeron Milli Parkının yaranması günüdür, qeyd etdik biz bayaqda. Sabah isə Hirkan Milli Parkının yaranması günüdür. Bugün təbii ki, reportaj şəklində də burada baş verənləri çatdırmağa çalışacaq. Hal-hazırda sərgini göstərə bilmirik, çünki hal-hazırda hazırlaşırlar artıq velo yürüşə və velo yürüşdən sonra isə biz gedib sərgiyə baş çəkəcəyik. Hələlik çatdıracaqlarımız bunlardan ibarət idi. Bu qədər. Təşəkkür edirik. Qeyd edək ki, Abşeron Milli Parkından bizimlə birbaşa bağlantıda əməkdaşımız Səkinə Hacıyeva.